Hörmətli izləyicilərim və dəyərli kanal istifadəçilərim, hər birinizə salam verirəm. İnşallah ki, sağlamlığınız və işləriniz qaydasındadır. Bildiyimiz kimi, bu gün Azərbaycan dili və ədəbiyyat müəllimləri, bir də ibtidai sinif müəllimləri üçün Artinin rəsmi olaraq onlayn sınaq imtahanı keçirilmişdir. Həmin sınaq imtahanında iştirak edə bilməyən müəllimlər sınağı PDF olaraq yükləmək üçün Telegram kanalımı abunə olaraq yükləyə bilərlər. İndi isə həmin sınaqda istifadə olunan ədəbiyyat suallarının izahına baxaq. 31-ci sual Qoşma janrında olan şeirlərin hamısında eyni olur? Görək nə eyni olar? Mövzusu eyni olmaz, çünki hər müəllif fərqli mövzuda yaza bilər. Biri götürmürük. Vəzinləri eynidir, çünki qoşma janrında olan şeirlərin hamısı hecavəzindədir. Bəndlərin sayı eyni ola bilməz. 5, 7, 9 və sərbəndlərdən ibarət ola bilər. Və misradakı hecaların sayı, bildiyimiz kimi, hecavəzində olan əsərlərimiz 11 hecadan ibarətdir və qoşma janrında olur. Düzgün cavabımız olacaq 2 və 4, yəni D variantı. 35-ci sual. Məmməd Ərəzovun Əskər Məktubu şeirində daha qabarıq nə ifadə olunmuşdur? Vətən keşitsinin tərənnümü. Yəni vətən, vətənin keşində kim dayanır? Əskərlər. Və bunu tərənnüm olmuşdur Əskər Məktubu şeirində. Düzgün cavabımız A variantıdır. Digər variantlarımız ümumiyyətlə Əskər Məktubu əsərində yoxdur. 33-cü sual. Çoroğlu əsərində keçəl həmizə o brazindən balı düzgün fikirlər istəyir. Baxın, düzgün fikirlər bir dəyirmançını aldadaraq onun yerinə keçməyə nail olur. Doğru fikirdir 1. Çənli bir adamlarından insani münasibət görən zaman deyir. Hasan paşaya verdiyi sözü unutdur. Xeyr, unutmuruq. İki səhvdir. İşqüzarlığını görən çənli bel xanımlarının və dəyllərinin ona hörməti artır. Bu da düzgün fikrimizdir. Düzgün cavabımız olacaq A variantı. 34-cü sual. Mürəddin əsəri ilə bağlı uyğunsuzluğu istəyir bizdən. Hacnəsər ikinci evlinin yanlış olduğunu başa düşür, anlayır. Bir doğrudur, bizə uyğunsuzluq dediyinə görə bir götürmürük. Gülpəri Hacnəsərin ölümündən sonra xidmətçilərlə kobud rəftar edir. Ondan əvvəl də bu düzgün fikirdi. Yəni əvvəl kobud rəftar etmədi, çünki Hacnəsər var idi ona görə. Bahar Gülpərin mübarizənin mümkünsüz olduğunu anlayır, Bəvdən gedir, ümumiyyətcə Bahar evdən getmir. Üç düzgün fikirdi. Yəni bizə görə düzgün fikirdi, amma uyğunsuzluqdur. 4. Əmrəslanın antasının ümidlərin doğrultmur, düzgün fikirdir. Yəni doğrultmur. Biz bunu götürmək, bizə səhv fikir lazımdır. 5. Cənnətəli küçədə dinləndirmək üçün uşaq tapdığına görə sevinir. Xeyr, sevinmir. Düzgün cavabımız olur C variantı. 35-ci sual. Həz sevgisi əsərində nə yoxdur? soruşur bizdən. Xilas olmağa çağırış bu əsərdə ümumiyyətlə yoxdur. Amma təbiətin təsviri var müəyyən qədər. Narahat düşüncələr gələcəklə bağlı, həyatla bağlı və dostlara eşki sevgisi də əsərdə öz yerini tapmışdır. Təbrizin əsəri ilə bağlı düzgün fikirləri istəyir. Lirik qəhrəman Təbrizin həm xoş, həm kədərli halına şərik olur. Bir doğrudur. Yadəllər qarşı mübarizənin ön sıralarındadır. Xeyr, 2 yoxdur ümumiyyətcə. Nikbin təbii ki, Nikbinin də gələcəyə ümidi var idi. 1 3. Təbrizin dərtlərində bilirdi, başına gələnlərdən xəbərdar idi. Düzgün cavabımız olacaq 1 3 və 4, yəni C variantı. 37-ci sual. Xuşman Nətanə əsərində nələr öz əksini tapmışdır? Bizdən istəyir. Sənətçinin xeyirxah həməlləri. Ümumiyyətlə bu sualda mənim qədər çatışmazlıq var çünki sənətkar deyəndə bir əsəri yazan nəzərdə tutula bilər. Bir də orada iştirak edən xoşbağlı nətəbənin özü də sənətkar idi. O da e, nəzərdə tutula bilər. Çox ki məncə xoşbağlı nətəbə ilə söhbət gedir. Bir o zaman doğru fikir olacaq. Tsarizmə müstəmləhəkətlik siyasəti Bu variantda təbii ki 1 2, qadın hüquqsuluğu əsərimizdə yoxdur. Xalqın birliyi zərurəti var ki, xalq bir olsun. Təbii ki 1 2 4. Müharibənin fəsatlarından danışılmır, düzgün cavabımız olur E variantı. <laughs> Fuzonelin Leyməzun əsərinin kompozisiyasına aid olsa da, əsərin sujet xəttinə aid deyil. Yəni kompozisiyanın ösürləri hansılar idi? Epigraf, proloq və epilog. Yəni ümumiyyətlə sujet xəttinə aid olmasın, amma kompozisiyada ə, olsun. Bu Rum zərflərinin Füzuldan xayışı. Və bu əsərimizin şüjet xəttinin yəni, ekspozisiya zəvrəsi biz burada görə bilmək. Əsərin əvvəlində proloq hissəsində biz bunu görə bilərik. 39-cu sual. Ə, bədi təsvir ifadə vasitələrini soruşur. Yaxşı gündə sellər kimi çağlayan, yaman gündə dərqəm çəkib allayan, qəlbi qalbə gözü gözə ballayan məhəbbətdir, məhəbbətdir, məhəbbətdir. Variantları kəsməmişdən öncə burada sellər kimi təkbehimiz var təkrərdən istifadə edilmişdir. Amma inversiya yoxdur. Yaxşı-yaman təzaddan istifadə olunmuşdur. İndi bir-bir baxaq. İnversiya dedik yoxdur. Ona görə birini götürə bilməyəcəyik. Qoşmanın orta bəndlərindən biridir, doğrudur. Çünki kafesteminə baxarıq və hecaların sayına baxarıq, deyə bilərik 2. Təşbih, metafor, bədii təzad var. Təşbih və bədii təzadı dedim. Metaforu isə burada gözü-gözə bağlayan insan bağlayır nə isə? Bu olacaq. Düzgün cavabımız olur 2 və 3, yəni C variantı. 40-cı sual Nizamı Gəncəvinin Sultan Səncər və Qara əsərinə bağlı. Sultan Səncər və Darıq obrazlarına verilib. Biz onlarda uyğunluğu tapmalıyıq. Qarnı cinayətkarə dəstək olmaqda günahlandıran Darıq obrazı var bu düzgün fikrimizdir. Xalqı cəhalətə saxlamağa çalışır. Ümumiyyətcə heç bir obraza aid deyil. Yetimlərin malının mənimsəyən bu Sultan Səncərdir. Talantlı adlandırılan da Sultan Səncərdir. İşini sərxoş, sərxoş, yəni kəfliv vəziyyətdə icra edilən isə Darıq obrazıdır. O zaman düzgün cavabımız B olacaqdır. Ki A e variantları uğrun gəlir. Səfər Zabbalanın Oxtay iləoğlu əsərində frəngiz səhnədə öldürülür. Oxtaya görə frəngizi öldürəni kim məhkəmə etməlidir? Təbii ki, bu əzbər sualdır. Kəsən dəfə hazırlıqlarımızda da biz dedik, xalq olacaq düzgün cavabımız. 40-cı sual. Qasim Əzakirin əsərlərini əsasən Elver Venn diaqramında sual xəttinin yerinə uyğun fikirlər istəyir. Yəni hər kəsərdə kəs ortaq cəhətlər nələr ola bilər? Nirik qəhrəmanın istəkliyi ilə birbaşa ünsiyyətdə olmaması, təbii ki, hər ikisində müraciət var və birbaşa e, şey yoxdur. Birbaşa ünsiyyət yoxdur. Bir doğrudur, bir də müraciət obyekti var hər ikisinin arasında durnalara, digərlə də badisəbə və s. Cavabımız o, cavabımız olacaq 1 və 2, yəni E variantı. 43-cü sual. Təzə Şakir Əhmədovun əsərinə əsasən məzmununa aid olanları istəyir. Məzmun istəyirsə biz formaları çıxaq. Qara Vəlli və Burda dialoqlardan istifadə olmasa, yəni 2 və 5-i çıxsaq, biz rahat olaraq 1, 3 və 4-ü götürə bilərik. Düzgün cavabımız olur D variantı. 44-cü sual. Akhundzadənin Aldanmış Kəvakib povestinə əsasən cəvvəldəki səf fikirləri müəyyən edin istəyir bizdən. Səf fikirlərimiz 1. Akhundsəməd Necim başı ilə ədavəti var idi və bunun nəticəsində onun öldürməyə çalışırdı. Bir düzgünü bizdən səf istəyir, biri çıxarırıq. Mirzə Məhsunun qoşun ə, əhlinin məvacib, məvacib Mirzə Məhsuna yox, Mirzə Yəhya'ya aiddir. Ümumiyyətcə bu səfdir. 2-ni götürəcəyik. Yusuf Sərc özünü ulduzdan qəzəbindən qorumaq istəyir. Bu da Yusuf Sərcəyə aidd değildi. 2 3. Miraxur yay fəslində paçalı atlarını yaylağa aparır. Bu doğrudur və xalq qəzəb vəziyyətə düçar olur. Bu da düzgün fikirdir. 5 də təbii ki doğrudur. Düzgün cavabımız olacaq C variantı. Kəşfiyyəndə so'ul mənim milli mənəvi dəyərlərə hörmət və ehtiram bu obrazı qisasdan uzaqlaşdırıb ucaldır. Bu təbii ki, Səlmə ana obrazına aid olacaq düzgün cavabımız olur C variantı. 46-cı -cü sual Cüməvar əsəri bərabər romanının baş qəhrəmanına ait olanları istəyir bizdən. Onun timsalında ziyalılı bir insanın mənəvi böyüklüyü təqdim edilmişdir. Bu baş qəhrəmana aid deyil. Ki, yəni ziyalılıq burada ön plana çəkilmədiyinə görə biri götürməyəcək. Zəngin həyat təcrübəsi var idi, müharibədə iştirak etmişdi. Murtəva vəzirlərlə qarşılaşsa da həyat mövqeyi dəyişməmişdir. 2. Millətlərdən uzaqlaşmış soykökünə yad olmuş insanlara səhvlərini etiraf etdirməyə nail olur. Xeyr, belə bir şey əsərimizdə yoxdur. Camuz olur. 1 üçü çıxırıq, 2. Əlmən sonrakı həyatında əfsanəvi çevrilmə baş verəcəyin ümid edirdi. Bəli var ki 4. Dostun vəsiyyətini ən qazanmaqın yerinə yetirməyə çalışır 2, 4 və 5. Düzgün cavabımız olacaq B variantı. Səməd Vurğun Vaqif əsərində oğlu Əlbəy ilə zindanda olur və burada ümumiyyətlə Səməfinin Vaqif dramında Vaqifin öz əsərlərindən görmədim və baxqəzəllərinin görmədim Məhəmməsi və baxqəzəlin adı çəkilir və orada divara yazdığı əsərimiz görmədim Məhəmmədsi. Amma sonda səsләнən, ən sonda qəzəl səslənir. Bu bax qəzəldir. Amma bu testimizdə düzgün cavabımız olur B variantı. İkinci sual Heydər bəyəsənin salam əsərinin forma xüsusiyyətləri ilə bağlı səf fikr istəyir bizdən. Forma xüsusiyyəti istəyir təbii ki bizdən. Ə, düzgün cavabımız görək nədir? Bütöv söz prinsipinə səsләнən xeyr, burada yoxdur. İki parçalanmış xalqın torpağın harayı da var. Yə, bu da cavabımız olmayacaq çünki bizdən səf istəyir. Bəndlər şəklindədir, bəli beşlik şəklindədir, düzdür. İki hissədən ibarətdir. Bu da doğrudur. Əvvəldən axıraca qədər epik tək. Xeyr, lirik poema olduğuna görə biz bunu epik tək deyə bilmərik. 49-cu sual. Hansı əsərin ideyasında əsasən yəni, nəsillər arasındakı qırılmazlığın qorunması, yəni indiki nəslinə keçmiş nəslin qırılmazlığı var? Bu ə, Anarın əsəri olan Keçən ilin son gecəsi əsəridir və sonuncu ədəbiyyat sualımız hansısa sərin adında həm epitetdən həm də metonimədən istifadə olunmuşdur. Əsir Azərbaycan. Bu da Azərbaycan deyəndə metonimiya var, yəni Azərbaycanda olan həm, vət ə, həm vətənlərini ə, nəzərdə tuturdu. Həm də əsir Azərbaycan, Azərbaycan əsər olmaz. Burada da məcazi mənida söz əlavə edilmişdir ki, bu da epitet adlanır. Düzgün cavabımız 50-ci sualda A variantı olur. Kim də deyirəm ki, hər birinizin faydalı oldu. Əgər PDF olaraq işləmək istəyinsə özünüz hamı Azərbaycan dilindən həm ədəbiyyatdan Telegram kanalıma abone olursuz. Kanalın linkini açıklama kısmında vereceğim. Her birinize uğurlar.